Biz de böyle yaşlı bir evlat yürüyüş. Ay bunda şey oldu mu bir cenneye? Ben şey bir altın dedi ağacım. Ay. Bestiniz at. Başımı ile kaldır, hiç sevgi ne diyebilirim lan. Sabahın hayır, kifayet. Necesin? Yeter korkuttuğum beni. Senin ne işin var burada? Ne gezirsen burada? Sen canın az danış. Git yakşı bir horuz görgü saydam ne içek. Ne kuyruğu? Horuz kuyruğu. Kuyruğu. Başa düşmedim. Bura nedir senin için? Çaykana zattı. Sen beni yuklandır o. Ben ne bileyim? Selim'le yatıp dururam. Ey ay kifayet. Tiramız aramızda. Kifayet de kifayet daha. Kadın alım ay kifayet. Sabahın ses almadım. Maşın hazırdı, ben sizi gözlüyorum. Kifayet. Sabahın seyir. Sabahın hayır. Bu ne istiyor? Horuz. Ne? Kuyruklu çay. Aa. Demeli horuz kuyruklu çay. Halal olsun. Yaxşım. Görelim mama dermanları kabul edilir. He, edilir. Narahat olmayayım. Bəs yemeği necədir? Mən yedirdirəm. Söyü söyü yiyir de. Mənim mamanın əvəzindən səndən üzü istəyir. Yo yo, elə deməyin. Yaşlı adamdır da. Mənim yaşlı. Türklərə nifrət eləsəm de, sənin kifayət adın kim qoyubsa, onun evlərinə nifrət. Kifayət, kifayətdir. Bezmişəm səndən. Ay ana, yenə pis yuxu görmüşsən. Sənin o əclaf atanı yuxu da görmüşəm. Mənim atamı? Hə, sənin atanı, satqın atanı. Nə istəyirdi? Məni yanına çağırırdı. Deyəsən, mən də gedəcəm. Heç yana getmək lazım deyil, mən o gün, özüm bugün sənin qəbirsanlığa aparacağım. Yox, özüm gedəcəm. Ona deyiləsi sözlərim var. Yaxşı. Gəl biləcək, sən dərmanlarını qəbul elə, yeməyini yedizdir, mən bugün maşın göndərəcəm, rahat gedərsən. Gəlimlən, hirsliyəm, məni niyə görməyə gəlmir? Sən gəlinin yoxdur artıq. Necə yanı yoxdur? Başa düşmədim. Kifayət, hazırlaşın.